اللهم لك الحمد أنت قيوم السماوات والأرض. اللهم إنا نسألك باسمك العظيم الأحد الصمد الذي لم يلد ولم يولد ولم يكن له كفوا أحد. يا الله سنسن إلهمز dönüşümüz de senedir. Gün gelecek ki senin huzuruna dönecek. Ya Ahad, sen teksen, senin şerikin, benzerin yoktur. Ezelden yalnız sen varsan. Sana yalvarırıq. Sen ki doğulmayan, hiçbir tayı beraber olmayan teksen, mühtaç değilsen. Günahlarımızı bize bağışla. Şüphesiz ki sen bağışlayansan, rahimlisen. Ya Ala, en uca sensen. Senden uca hiç ne yoktur. Ucalığına inandığımız için senin kapına geldik, sana dualar edirik. Ya Ekrem, en kerametli, kerem sahiplerinin en üstün sensen, sen Ekremul Ekreminsen, nimetlerini bol ver, aciz bendelerin olan bizlere, sehavet kapılarını aç yüzümüze, sen ki Ekremul Ekreminsen, ya evvel, birinci sensen, ya ahir, sonuncu sensen, ya zahir, aşkarda olan sensen, ya batin, gizinde olan sensen, sen evvelsen, senden evvel hiçbir şey yoktur, sen ahırsan, senden sonra hiçbir şey yoktur, sen zahirsen, senin üstünde hiçbir şey yoktur, sen batinsen, senden o tarafa hiçbir şey yoktur, bizim borcumuzu öde ve fakirliğinden bizi kurtar, sen her şeyden daha çok, hatta canımızda da bize daha yakın olduğunu anlayır ve buna göre sana dualar edirik. Senin kapına gelirik. Ya bari yoktan var eden sensen. O suyu, ateşi, torpağı, havanı yoktan yaradan sensen. Bizim Rabbimiz sensen. Senden başka gidecek kapımız yok. Sana geldik. Çünkü ber yoktan yaradan sensen. Sensen bizleri yaradan. Tek koyma bizleri. Ya bari mütlak. Ya ber mütlak, yaxşılıq sahibi, her gözelliği ve yaxşılığı özünde əks etdirən sensən. Günah edenler, yaxşılıq eden, haksızlık edenleri bağışlayan, tövbe edenin tövbesini kabul eden yine de sensən. Qullarına yumuşak davranan, onlara asanlık dileyen, çetinlik istemeyen, bir çox günahlarını cezalandırmadan bağışlayan yine de sensən. Kapına geldi, kovma bizleri, dualarımızı kabul eyle. Sənin nimetlerine şükreden bendenden biz, bu şükrümüzün karşılığını ver bizlere. Senden başka ilahımız yok. Üz çevirme bizlerden. Ya Basir, her şeyi gören, kalbdeki fısıltıları, beyindeki hisleri, fikirdeki güzellikleri gören yine de sensen. Halımızı bizden yaxşı görürsen, kapına geldik. Acizliğimizi bizden yaxşı görürsen, aç rahmet kapılarını üzümüze. Ya Tevvab, tövbeleri kabul eden yine de sensen. Senden başka ilahımız yok ki. Sen tövbeleri kabul etmesen kim eder ki? Tövbelerimizi kabul eyle. Ya Cabbar, ulu ve uca sensen. Zayıfları düşükleri vəziyyətdən qurtaran, məzumların ahına yetişen, qırılmış qəribləri düzəldən, yoxsulları zənginləşdirən, çətinlikdə olanlara hər çətinliyini asanlaşdıran, müsibətə uğrayana güc və qüvvət verən yenə də sənsən, ucalığına boyun əyənlərin qəriblərinə mutluluq və sevinç verən yenə də sənsən. Bütün varlıqlar sənə boyun əymişdir. Ya Cabbarus Semavat vel Ard, ey göylərin və yerlərin sahibi, mütləq hökmranı, bütün sıxıntılarımızı aradan qaldır, sənə gəldik. Çünkü yerlerin ve göylerin ve bütün mahlukatın sahibi sensen. Bizler de aciz bendlerin senin ucalığına boyun eğdik. Ya Hafiz, yadda saklayan sen, sensen. Yaxşılıkları unutmayan, kullarını din ve dünya işlerinde tehlikelerden koruyan yine de sensen. Sen bütün nöksanlardan uzaksan. Yaxşı əməllərimizle ahirete sevindir bizleri. Yaxşı əməllərimizi elə koru ki, asiliyden uzak durak. Yaxşı əməllərimiz yine de başka yaxşı əməllər etməyimizi səbəb olsun. Ya Hafiz, qoruyan ve himaye eden sensen, qoru bizleri fitnelerden, şeytanın vəsvəsələrindən, nəfsimizin şerinden, hiçbir şeyi unutmaz, səhv etməz ve itirməz olan yine de sensen. Sen bütün varlıkları korumasaydın, varlığı mümkün olan hiçbir şeyin varlığı devam etmezdi. Göyleri yere düşmekten koruyan yine de sensen, qoru bizleri, qoru bizim evladlarımızı pis yola düşmekten, ədəbsiz əməllərdən. Sən qoru bizim bu gözəl vətənimizi, qoru bədxax düşmənlərimizin hilələrindən, qoru bizim dövlətçiliyimizi və müstəqilliyimizi. Yəni həsib, heç nəyi nəzərdən qaçırmayan, haqq hesab tələb edən, qiyamət günü qullarını hesaba çəkəcək və sorulu sual edəndə, edən yenə də sənsən, hər bir xeyir səndən umulur. Rəhməti ilə bəla və müsibətləri dəf edən yenə də sənsən, hesaba çəkən
Şahid olan yenə də sənsən, ahirətdə hesabımızı yüngül eylə, bağışla bizləri. Ya Həfi, bəndlərinə qarşı çox mehriban və lütfkar olan yenə də sənsən, bizə qarşı lütfkar davranan, dua etdiyimizə duamızı qəbul edən, ehtiyaclarımızı da qarşılayan yenə də sənsən, dünya sıxıntılarından da azad eylə bizləri. Ahirət üçün çalışanında eylə bizləri, övrlarımıza da qarşı lütfkar ol, onları qoru. Ya Haqq. Haqq sənsən, inkarı mümkün olmayan, ispat edilməsinə ehtiyac olmayan, varlığı qəbul edilən sənsən. Ya Haqq deyərək, sənə inanaraq əllərimizi qaldırıb sənə dualar edirik, sən qəlblərimizi Haqqa yönəd. Ya Həkim, Müdrik, Əziz və Həkim olan sənsən, səndən başqa heç bir güc və qüvvət sahibi yoxdur, hikmətli elə bizləri. Ya Həlim, Xoşrəftar, bəndlərinə qarşı səbirli və təmkinli olan sənsən, bəndlərini günah etdikdə günahları bağışlayan, cəzalandırmağa tələsməyən yenə də sənsən, sən nə ucasan ey Rəbbimiz. Ya Həlim, günahlar etdiyimizə bizləri cəzalandırma, günahlarımızı ört və bizləri bağışla, çünki sən bəndlərinə qarşı mülayimsən, sənin həlim olduğunu bildiyimiz üçün acizanə şəkildə qapına gəldik, günahlarımızı bağışla və dünyada yaşadığımız müddət ərzində bizlərə qarşı mülayim ol, qəzəblənmə, çünki biz sənin aciz bəndlərindik. Ya Həmid, tərifə layiq olan sənsən, sənə həmdlər edirik, çünki sən vardın və bütün varlıqları yoxdan var etdin. Ya Qeyyum, əbədi mövcud olan yenə də sənsən, ya Xəbir, hər şeydən xəbərdar olan yenə də sənsən, hər bir şeyin zahirini bildiyin kimi içini və gizliklərini də bilən sənsən, ya Xaliq, yaradan xəlq edən, ya Xəllaq, yaradıcı, qurucu sənsən, ya Rauf, yazığı gələn, hala acıyan, qullarına acıyan, onlara asanlıq istəyən yenə də sənsən, bütün dünya işlərimizi bizə asanlaşdır, rəhmət, ruzi qapılan üzümüzə aç, sən ki bəndələrinə qarşı Raufsan, xəstəlik, qocalıq və zəlillik kimi hallarımızda çox ibadətləri asanlaşdır bizlərə. Sənə səcdə etməkdən ayırma bizləri. Ya Rəhman, Rəhimli, Ya Rəhim, mərhəmətli olan yenə də sənsən, mərhəmətin hər şeyi ehtiva etmişdir. Rəhmət, bərəkət və fəzilət qapılarını aç bizlərə. Ya Razzaq, sən ruzi verənlərin ən xeyirlisən, ruzini bol ver, geniş ver. Çünki sən ruzu verənsən, sən dilədiyini hesabsız ruzu verənsən, ruzumuzu bol eylə, evlənmək istəyən gənclərimizə ruzu qapılarını aç, övlad təsirətilə yanan qəlblərə övladlar bəxş eylə, övladlarımızı gözümüzün nuru eylə, ya sələm. Sən bütün ayıblardan, nöqsanlardan uzaqsan, özün bütün bəlalardan salamat olub, başqalarını da onlardan salamat edən sənsən, nöqsan və qüsurlarımızı ört, bizə can sağlığı bəxş eylə, can sağlığını övladlarımıza da bəxş eylə. Bizləri pis xəstəliklərdən qoru. Ya Səmi, hər şey eşidən sənsən. Sən bizim acizanı etdiyimiz dualarımı eşidirsən. Dualarımıza cavab ver. Ya Şakir, ya Şakur. Sən şükredən qullarından razı olursan. Şükredənlər nemətlərini artıran yenə də sənsən. Dinləyicilərimizə bərabər bütün Ramazan boyu sənə şükürlər etdik. İndi bizə vəd etdiyi nemətlərini artır bizlərə. Çünki sən uca Rəbbimiz bizlərə vəd etdin ki, kim şükredərsə ona verdiyin nemətləri artırarsan. Sən bizim ruzumuzu artır, bizə verdiyin bütün nemətlərini bərəkətli elə. Azacıq təşəkkürə çox qarşılıq verən yenə də sənsən. Ya şahid, hər şeyə şahid olan yenə də sənsən. Hər şeyə şahid olan, heç bir şeyi unutmayan yenə də sənsən. Biz aciz bəndələrik. Bu mübarək gecədə səndən bir şey istəyirik. Sən bizim əməllərimizi axirətdə şahid ol. Dinləyicilərimizə etdiyimiz dualarımıza şahid ol. Sən bizlərə şahid ol ki, axirətdə cənnətə girməyi diləməyə üzümüz olsun. Ya Səməd, heç kəsə və heç nəyə möhtac deyilsən, hamı sənə möhtacdır, sən əzəli və əbədisən, güc və qüvvət sonsuzdur, hər şeyi bilən yenə də sənsən, sənə möhtac olduğumuzu anladığımız və inandığımız üçün sənə gəldik, sən bütün işlərimizi səhmənə sal, ya əziz, güclü, izzətli, izzət sahibi, möhtərəm, qüvvətli, heç vaxt yenilməyən, üstün, uca, şərəf sahibi yenə də sənsən, yenilməz qüvvət və hikmət sahibi yenə də sənsən, izzətli elə bizləri, dünya və axirət rüsvacından qoru bizləri, ya əzim, əzəmətli, ən uca və ən böyük, əzəmətli olan yenə də sənsən, bütün kainat əzəmətinə boyun əymişdir. Ya Afu, bağışlayan, əff edənsən, əff etməyi sevənsən, bağışla bizləri. Sil günahımızı günah dəftərlərindən. Ya Qaffar, bəndlərini günahlardan qoruyan sənsən, qoru bizləri günahlardan. Ya Qafur, günahları bağışlayan sənsən, bağışla bizləri. Ya Qani, ən varlı, heç nəyə ehtiyac olmayan, heç bir şeyə ehtiyac olmayan rəhmət sahibi yenə də sənsən, bu adına dualar edirik.
zəngin eylə imanımızı, zəngin eylə bizləri, fəirlikdən sonra zənginliyi bəxş eylə bizlərə, ya Fəttah, rifah verən, öz bəndələr üçün xeyir verən, qullarına mərhəmət və ruzu qapılarını açan, qıfıllanan işləri açan, haqqı görmələr üçün qəribləri və gözləri açan yenə də sənsən, aç bizlər rəhmət qapılarını, ruzu qapılarını, sənin aça bilmədiyin qapılar yoxdur, ya Qadir, ya Muqtadir, Qadir, bacarıqlı, güc və qüdrət sahibi yenə də sənsən, bizlər sənə qarşı gözəl zəndəyik, dualarımızı qəbul etməyə qadir olan yalnız sənsən. Sənin güc və qüdrətində heç bir qüsur yoxdur. Ya Qahir, qalib gələn, məğlub edən, mülkün, güc və qüvvətin yüksəliyi sənə aiddir. Qahhar olan sənsən, səndən başqa hər şey məğlub və acizdir. Bütün varlıqlar sənin diləmən və hökmün altındadır. Sənin izzətin altında əzilməyən, sonsuz gücünə boyun əyməyən heç bir şey yoxdur. Varlıqların dilək və istəkləri sənin diləmən altındadır. Sən istəməlikcə bir şey istəyə bilmərik. Ya Qahhar deyərək qapına gəldik. Sən Qahhar adına boyun əydik. Halımızı daha yaxşı bilirsən. Sən bizə rəhmət etməsən, biz həqiqətən ziyana düşənlərdən olarıq. Ya Quddus, ən müqəddəs, təmiz, bütün nöqsan və qüsurlardan münəzzəh olan, hər hansı bir nöqsanı qəbul etməyən yenə də sənsən. Ya Quddus deyərək qapına gəldik. Bu gözəl adlarınla dualar etdik. Qeybi bilməyin və məxluqatın üzərindəki qüdrətinlə həyatı bizim üçün hər bir xeyir işdə xeyirli elə. Həyat bizim üçün xeyirlisə, bizlərin ömrümüz uzun elə. Səndən əsəb razı qaldığımız anlarda həqiqəti deməyi, zəngin və kasıb vəziyyətdə qənaətçil olmağı, tükənməz bir nemət, davamlı göz aydınlığı, başımıza gələn qəzabı qədərdən sonra bizə məmnunluq bəxş etməyini, ölümdən sonra rahat həyat, mübarək cəmalını tamaşa etməyin ləzzətini diləyirik. Səndən itayət və ibad altında keçən həyat tərzi, düzgün ölüm, rüsva edici və biabırç olmayan qayıdış yeri istəyirik. Bizə hikmət, elm, mərifət, müdrik bəxş elə, özdə elə bir hikmət ki, o kimə bəxş edilmişsə, ona çox xeyri verilmişdir. Bizi salamat yollara yönəlt, nüzülmətdən nura çıxar, bizi zahiri və batini fiziklərdən uzaq elə, eşdiklərimizdə, gördüklərimizdə, ürəklərimizdə, yoldaşlarımız, həyat yoldaşlarımızda, övladlarımıza bizə xeyir bərəkət ver, tövbələrimizi qəbul elə, həqiqətən sən tövbələri qəbul edənsən, rəhm edənsən, bizi nemətlərinə şükr edən, bu nemətlərə sənə həmdisənə oxuyan, onları qəbul edən kəslər elə və bizə olan nemətlərini başa çatdır, bizi ruzləndiyinə qənaətləndir və onu bərəkətli elə, hər bir itirdiyimizin əvəzinə daha da xeyrisini nəsib elə, səni zikr etmək, sənə şükr etmək və sənə layiqin ibadət etmək üçün bizə yardım elə, səndən tərəddüdsüz iman, tükənməz nemət və əbədi cənnətin ən yüksək qatında Məhəmməd sallallahu aleyhi ve sellem yanında olmaq istəyirik. Bizi nəfsimizin şərindən qoru. Ən doğru işimizə bizi qətiyyətli ilə gizində və aşkarda səhvən və qəsdən həmçinin bilərək də bilmədiyim günahlarımızı bağışla. Bizi bağışla, doğru yola yönət. Bizi ruzu və can sağlığı bağışla. Can sağlığı ver. Səndən mərhəmətə layiq olan əməllər sahibi olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxah işdən pay əldə etməyi, cənnətinə nail olmağı və cəhənnəm atəşindən qurtuluş diləyirik. Bol ruzunu ixtiyar çağlarımızda və ömrümüzün sonlarında bəxş elə bizlərə. Səndən fəzilətin və rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sənsən. Ölüm ayağında olarkən şeytanın bizi aldatmasından sənə sanırıq. Allahım, sən xəstələrimizə şəfa ver. Dünyasını dəyişən bacı qardaşlarımızın, atanalarımızın, yaxınlarımızın yerini cənnət elə. Amin.